Axşamınız xeyir, Novruz bayramınız mübarək olsun, hörmətli tamaşaçılar. Azad Azərbaycanla Vergilər Nazirliyinin birgə layihəsi olan İqtisadi Zona verilişini izləyirsiniz. Studiyada sizinlə Günel Bəhramqızıdır. Geridə qoyduğumuz həftənin iqtisadi yekunlarından xəbər tutacağıq. İqtisadi Zonanın mənzərəsi ilə qısa tanışlıqdan sonra. Prezident İlham Əliyevin sərəncamı ilə koronavirus səbəbindən makroiqtisadi sabitliyə, ölkədə məşğulluq məsələlərinə və sahibkarlıq subyektlərinə mənfi təsirin azaldılması ilə bağlı tədbirlərin maliyyələşdirilməsi üçün 1 milyard manat vəsait ayrıldı. Az təminatlı ailələrin sosial vəziyyətinin yaxşılaşdırılması diqqət mərkəzindədir. Bu il bu istiqamətdə növbəti addımlar atılacaq. Prezident İlham Əliyev. Azərbaycanda əhalinin gündəlik qida məhsulları ilə tələbatının ödənilməsində hər hansı bir çətinlik gözlənilmir. Ambarlarda tələbatdan artıq mal və məhsullar saxlanılır. Yola saldığımız həftə maraqlı iqtisadi hadisələrlə zəngin oldu. Həftənin ən maraqlı iqtisadi yeniliklərindən hazırladığımız xəbər blokuna nəzər salaq. Prezident İlham Əliyev əhalinin sağlamlığının qorunması və koronavirus infeksiyasına qarşı mübarizənin gücləndirilməsi ilə bağlı tədbirlər haqqında fərman imzalayıb. Fərmana əsasən, ölkəmizdə koronavirus infeksiyasinə qarşı preventiv addımlar atılması və mübarizə tədbirlərinin gücləndirilməsi məqsədi ilə koronavirusla mübarizəyə dəstək fondu yaradılıb. Prezidentin ehtiyat fondundan koronavirusla mübarizəyə dəstək fonduna ilkin olaraq 20 milyon manat vəsait ayrılıb. Prezident İlham Əliyev koronavirus pandemiyasının və bundan irəli gələrək dünya enerji və səhm bazarlarında baş verən kəskin dalğalanmaların Azərbaycan iqtisadiyyatına, makroiqtisadi sabitliyə, ölkədə məşğulluq məsələlərinə və sahibkarlıq subyektlərinə mənfi təsirin azaldılması ilə bağlı bir sıra tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən dövlət büdcəsindən Nazirlər Kabinetinə 1 milyard manat vəsait ayrılıb. Pandemiyanın Azərbaycan iqtisadiyyatına təsirini qiymətləndirmək üçün İqtisadiyyat Nazirinin rəhbərliyi ilə işçi qrup yaradılmalıdır. Pandemiyadan zərər çəkməsi ehtimal olan sahələrin və bu sahələrdə fəaliyyət göstərən şirkətlərin və sahibkarların siyasi hazırlanacaq, onlara dövlət dəstəyi göstəriləcək. Sərəncamla koronavirus pandemiyasından zərər çəkməsi ehtimal olan iqtisadi fəaliyyət sahələrində çalışan muzlu işçilərə dövlət dəstəyinin göstərilməsi tapşırılır. Sosial sahədə aparılan islahatlar bu il davam etdirilir. Bu islahatlar çox geniş miqyaslı islahatlardır. Azərbaycan hökuməti daim öz vətəndaşının yanındadır və maddi imkanları hələ də məhdud olan vətəndaşların sosial vəziyyətinin yaxşılaşdırılması diqqət mərkəzindədir. Bu il bu istiqamətdə növbəti addımlar atılacaq. Prezident İlham Əliyev Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevi qəbul edərkən vəzifələrindən sui-istifadə edən və vətəndaşları incidən icra başçılarına da xəbərdarlıq edib. Mən bu adamlara etibar eləmişəm. Mən bu adamları vəzifəyə təyin eləmişəm. Və vəzifəyə təyin edilərkən bir çox tapşırıqlar vermişəm, bir çox tövsiyələr vermişəm. Onların arasında ən vacib ki, get, təmiz işlə, rüşvət alma, vətəndaşlara köbutluq göstərmə. Bütün bu tapşırıqlara rəğmən bəzi yaramaz icra başçıları həm özlərini, həm bizim iqtidarımızı biabır eləyiblər. Onların alçaq hərəkətləri ümumi qınaq obyektinə çevrilib. Onların dövlət mülkiyyətini talaması, sahibkarların incidilməsi, sahibkarlardan pul almaq, hər bir təyinata pul almaq, məktəb direktorlarından aylıq haqq almaq, xəstəxanalardan aylıq haqq almaq bu allahsızlıqdır. Və onlar bu cinayətlərə görə cavab verəcəklər. Neçəsi həbs olunmalıdır ki, bunlar öz çirkin əməllərdən əl çəksinlər. Və bu proses davam etdiriləcək və hamı üçün də dərs olmalıdır. Nazirlər Kabinetində koronavirus pandemiyasının və bundan irəli gələrək dünya enerji və səhm bazarlarında baş verən kəskin dalğalanmaların Azərbaycan iqtisadiyyatına, ölkədə məşğulluq məsələlərinə və sahibkarlıq subyektlərinə mənfi təsirin azaldılması ilə bağlı bir sıra tədbirlər haqqında sərəncamdan irəli gələn tapşırıqların icrasına həsr olunmuş ilk iclas keçirilib. Baş nazir Ələsədovun sədrliyi ilə keçirilən iclasda təcili və təxirə salınmaz tədbirlərin görülməsi, əhalinin sosial müdafiəsinin gücləndirilməsi, ölkə iqtisadiyyatının xarici təsirlərə davamlılığının gücləndirilməsi kimi məsələlər müzakirə olunub və müvafiq tapşırıqlar verilib. İşçi qruplara tapşırılıb ki, vahid tədbirlər planının hazırlanması üçün təkliflərini təqdim etsin. Vergi ödəyicilərinə xidmət mərkəzlərində çoxlu sayda insanın toplaşmasının qarşısının alınması məqsədi ilə
17 mart tarixindən etibarən xidmət mərkəzlərində qəbul yalnız əvvəlcədən yazılmaqla həyata keçirilir. Bu məqsədlə qəbul əvvəlcədən yazılmaq üçün əlaqə telefon nömrələri ictimaiyyətin diqqətinə çatdırılıb və vergi ödəyicilərinə göstərilən 63 növ elektron xidmətlərdən maksimum dərəcədə yararlanmaq, xidmət mərkəzlərinə isə yalnız zəruri hallarda müraciət etmək tövsiyə olunub. Qlobal iqtisadiyyatda baş verən hadisələrə qarşı ölkənin kifayət qədər həcmdə maliyyə resursları var. Strateji valyuta ehtiyatlarımız ümumi daxili məhsulun 100%-ni ötür və xarici dövlət borcunu 6 dəfə üstəliyir. Ölkədə nəzərdə tutulan bütün sosial-iqtisadi layihələr, o cümlədən regionların inkişafı üçün nəzərdə tutulan dövlət proqramlarının icrasında hər hansı bir çətinlik yaranmayacaq. Azərbaycan hökuməti qlobal iqtisadiyyatda baş verən son hadisələrin ölkə iqtisadiyyatına mənfi təsirlərinin aradan qaldırılması üçün müvafiq təsir alətlərinə malikdir. İlin əvvəlində Dünya Bankı və Beynəlxalq Valyuta Fondu 2020-ci ildə dünya iqtisadiyyatındakı artımın 2,5% təşkil edəcəyini proqnozlaşdırırdı. Lakin sonradan koronavirus epidemiyasının yayılması nəticəsində dünya iqtisadiyyatında yavaşlayan inkişaf tempinə görə proqnozlar 1,7%-ə qədər endirildi. Qlobal iqtisadiyyatda əsas oyunçular Amerika Birləşmiş Ştatları, Avropa Birliyi və o cümlədən Çin iqtisadiyyatı və Asiya ölkələrində, inkişaf etmiş ölkələrdə istehlakın azalması prosesi və o cümlədən təklifin də azalması prosesi başlayıb. Çünki həm sahibkarlıq subyektləri tərəfindən təklifin qıtlaşması və əvvəlki təklifin olmaması, bundan əlavə tələbin son bu infeksiya ilə bağlı yaranması və tələbin aşağı düşməsi və kütləvi toplaşma proseslərinin azalması təbii ki, iqtisadi artıma mənfi təsir göstərəcəkdir. Qlobal iqtisadiyyatda baş verən proseslərin Azərbaycana da müəyyən təsirləri olacaq. Lakin Azərbaycan bu cür hadisələrə daha hazırlıqlıdır. Son illər ölkədə həyata keçirilən islahatlar nəticəsində Azərbaycan iqtisadiyyatı dünyada və regionda baş verən iqtisadi təlatümlərə dayanıqlı vəziyyətə gətirilib. 2014-cü ildən başlayan qlobal iqtisadi böhran fonunda belə Azərbaycan iqtisadiyyatının dayanıqlı inkişafı təmin olundu. Dünyanın heç bir ölkəsi bu prosesdən heç bir mənfəətlə çıxa bilməyəcək. Təbii ki, itkilər bütün dünya ölkələrində olacaqdır, amma ən yaxşı halda itkilərin minimallaşdırılması, minimum itkilərlə çıxması əsas hədəf kimi qoyulub. Dövlət büdcəsi ətrafındakı köçürmə prosesləri tam qaydasına davam edir və o cümlədən həm pensiyacılarını, o cümlədən sosial cəhətdən rifah halına uyğun olaraq müavinət alan şəxslərin müavinətləri vaxtı-vaxtında veriləcəkdir və o cümlədən dövlət qulluqçularının və digər şəxslərin əməkləri də vaxtı-vaxtında ödəniləcəkdir. Qlobal iqtisadiyyatda baş verən hadisələrə qarşı Azərbaycanın kifayət qədər maliyyə resursları var. Ehtiyatlarımızın həcmi 3 illik mal və xidmətlərin fasiləsiz maliyyələşdirilməsi üçün yetərlidir. Yəni, strateji valyuta ehtiyatları dövriyyədə olan bütün manat kütləsinin həcmindən 5 dəfə, nağd manat kütləsinin həcmindən isə 9 dəfə çoxdur. Bu da valyuta bazarının tarazlığının təmin olunması və makroiqtisadi sabitliyin qorunmasının fundamental şərtidir. Ölkədə nəzərdə tutulan bütün sosial-iqtisadi layihələr, o cümlədən regionların inkişafı üçün nəzərdə tutulan dövlət proqramlarının icrası bundan sonra da uğurla davam etdiriləcək. Dövlət proqramlarının icrası ilə bağlı qeyd etmək lazım ki, bu xüsusi önəm daşıyır iqtisadi artımda. Belə ki, artıq regionların sosial-iqtisadi inkişafından bağlı 4-cü dövlət proqramı həyata keçirilir. 19-cu ildə ilkin nəticələr artıq əldə olunmuşdur. Onu qeyd edə bilərik ki, dövlət proqramlarının bəndlərinin icrası ilə bağlı 7 milyard manata yaxın investisiya qoyulubdur. Bununla yanaşı şəhər və rayonların sosial-iqtisadi inkişafın sürətləndirilməsi məqsədi ilə Cənab Prezidentimizin müvafiq sərəncamları ilə 1 milyard manata yaxın da əlavə vəsait ayrılmışdır. Regional inkişafın mühüm sahəsi sayılan aqrar sektorda həyata keçirilən tədbirlər ərzaq təhlükəsizliyinin, həmçinin vətəndaşların məşğulluğunun təmin edilməsi kimi mühüm məsələləri də ehtiva edir. Bu məqsədlə 33 rayonda 51 aqropark və iri fermer təsərrüfatının yaradılması nəzərdə tutulur. Ötən il 16 aqroparkda işlər başa çatıb. Bundan başqa regionlarda sənayenin inkişafı da prioritet istiqamətlərdəndir. Bu istiqamətdə dövlətin qəbul etdiyi investisiya təşviqi mexanizmi də xüsusi rol oynayır. Bu təşviq mexanizmi çərçivəsində 300-dən çox sahibkara 400-dən artıq investisiya təşviqi verilmişdir ki, bunun da sayəsində layihələrin həyata keçirilməsinə 4 milyard manata yaxın investisiya qoyulacaq və 30 minə yaxın yeni iş yerinin açılması planlaşdırılır. Layihələrin təqribən 90%-ə qədəri ölkənin regionlarında həyata keçiriləcəkdir.
Dövlət proqramlarının uğurlu icrası nəticəsində əvvəlki illə müqayisədə 2019-cu ildə qeyri-neft ixracında artım qeyd alınıb. O cümlədən kənd təsərrüfatı və emal məhsullarının ixracı ümumilikdə 14%-dən çox artıb. Səbuhi Turan, Ramin İsmailov, İqtisadi Zona. Koronavirustan qorunmaq üçün insanların sıx toplaşdığı yerlərə, o cümlədən marketlərə, ticarət mərkəzlərinə ehtiyac olmadıqca getməmək tövsiyə olunur. Həmçinin çalışın, nağd puldan mümkün qədər az istifadə edin. Belə bir vəziyyətdə heç yerə getmədən, sadəcə onlayn yolla ehtiyacımız olan məhsulları əldə edə bilərikmi? Ümumiyyətlə, Azərbaycanda elektron alış-verişlə bağlı vəziyyət nə yerdədir? Onlayn alış-verişin bir sıra üstünlükləri olsa da, koronavirus epidemiyasının yayılması elektron ticarətin əhəmiyyətini bir daha önə çıxartdı. Belə ki, virusdan qorunmaq üçün insanların sıx olduğu ticarət mərkəzlərinə, supermarketlərə getməmək, onun əvəzində isə ehtiyac olunan məhsulu onlayn sifariş etmək tövsiyə olunur. Lakin hazırda heç də bütün xidmət və məhsulların onlayn satışı həyata keçirilmir. Xüsusilə ərzaq məhsullarının onlayn satışı ilə bağlı ciddi problemlər mövcuddur. Bizim istər startaplarımız istər bizim supermarket şəbəkələrinin özlərində, yəni bura biraz hazırlıqsız tutulmuşuq. Supermarket alış-verişi elədi ki, bu dəqiqə çatmalıdır, məsələn, yarım saat içərisində və 40 dəqiqə içərisində. Belə bir həll, mövcud həll hal-hazırda görünmür. Əgər bizim logistika şirkətlərimiz bu günləri olsaydı, hansı ki kuryer, ucuz qiymətə evlərə kuryer, bizim supermarketlərimiz onları bir günə və ya bir neçə saatdə kataloqla inteqrasiya edib sata bilərdi. Amma bizdə hal-hazırda logistikada çox ciddi problemlər olduğu üçün bunu məcburdur supermarketlərimiz öz daxili imkanlarını eləsinlər. Bu da çox-çox çətin işdir. Ərzaq məhsullarından fərqli olaraq, elektronika malları, dərman, geyim, kosmetika və bujiteriya məhsullarının onlayn satışı geniş yayılıb. Bundan başqa, kredit borcunun ödənilməsindən tutmuş, mobil telefonun balansının artırılması və kommunal xidmət haqqına kimi bir sıra ödənişlərinizi də onlayn həyata keçirə bilərsiniz. Dövlətdən bir xidmət almaq lazımdır. Bu xidməti gedirik onun ofisinə, nə bilim, bankdan bir xidmət almaq lazım, gedirik onun bankına. Deyək ki, hansısa bir ödəniş etmək lazımdır. Gedirik marketdə bir, deyək ki, hansısa terminala və s. Yəni, bu uzun illər formalaşmış bir vərdişdir. Hansı ki, bunun alternativi var. Cibində, əgər sizin cibinizdə bir kredit kartı varsa, bir debit kartı varsa, mən sizə deyim ki, xidmətin 99%-ini oradan alabilirsiniz də. Elektron xidmətlərə üstünlük vermək, ofislərə getməyə, banklara, digər yerlərə getməkdən indiki anda imkan daxilində yayınmaq daha doğru addım ola bilər. Xüsusilə hazırki vəziyyətdə ödəniş terminallarından istifadə etmək böyük risk daşıyır. Çünki bu terminallardan gün ərzində xeyli sayda insan istifadə edir və onların monitorları demək olar ki, dezinfeksiya olunmur. Hər birimizin elektron xidmətlərə üstünlük verməyimiz, rəqəmsallaşmaya üstünlük verməyimiz, özümüzün rəqəmsallaşmağımız bu koronavirusdan bağlı təhlükədən xilas olmağın bəlkə 50% ordadır. Yəni, gedib hansısa bir terminalda düyməni basmaqdansa, öz telefonun, öz kompüterinin enter düyməsini basmaq daha təhlükəsizdir indiki vaxtda. Qeyd edək ki, hazırda dövlət qurumlarının bir sıra xidmətləri də elektron qaydada təklif olunur. Bu xidmətlərlə elektron hökumət portalından tanış olub istifadə edə bilərsiniz. Səbuhi Turan, Xəyyam Kərimli, Ramin İsmailov, İqtisadi Zona. Koronavirusa görə Azərbaycanda əhalinin gündəlik tələbat malları, o cümlədən qida məhsulları ilə bağlı tələbatın ödənməsində hər hansı bir çətinliyin olacağı gözlənilmir. Hazırda ticarət şəbəkələri, mağazalar və ambarlarda kifayət qədər ehtiyatlar var. Bundan başqa, virusla bağlı insanların səfərlərinə məhdudiyyət tətbiq olunub, mal və məhsulların ölkəyə gətirilməsində isə heç bir məhdudiyyət qoyulmayıb. Yəni, ölkə sərhədlərində tətbiq olunan məhdudiyyətlər yük daşımalara aid deyil. Vəziyyətlə yerində tanış olmaq üçün əməkdaşımız Səbuhi Turan müxtəlif market və ərzaq ambarlarına baş çəkib. Onun hazırladığı reportajı indi sizə təqdim edirik. Koronavirusun yayılmasının qarşısını almaq üçün ölkəmizdə tətbiq olunan bəzi məhdudiyyətlər əhalidə əsassız narahatlığa səbəb olub. Bəzi insanlar ərzaq qıtlığının ola biləcəyi düşüncəsi ilə mağazalara axışıb. Lakin paytaxtdakı bir neçə iri supermarketdə apardığımız müşahidələrdən məlum oldu ki, heç bir narahatlığa əsas yoxdur. Vitrinlər müxtəlif çeşiddə məhsullarla doludur. Üstəlik mağazalarda heç bir sıxlıqdan söhbət gedə bilməz. Adi günlərdəki kimi insanlar bayram bazarlığı edir. Bayram bazarlığıdır, yoxsa bu sosial şəbəkələrdə yayılıb koronavirusa görə ehtiyat üçün alırsınız bunları? Xeyr, sırf bayram bazarlığıdır. Mən koronavirusu nəzərə alıb, nəsə çox alıramsa, o deməkdir ki, digərlərində nəzərə almıram. Bu da həm insanlığa yaraşmır, həm də İslam dini nöqtə nəzərindən olduqca bəyənilmən bir əməldir. Məncə hələ ki, yetərli qədər
ehtiyat var məminim. Produktlar hələ ki normadır. Artıqdır mən daha deyərdim çeşidlər əvvəlkindən. Hal-hazırda heç bir məhsul qıtlığına söhbət gedə bilməz. Özünüz də şahid olduğunuz kimi veterinərimiz yetərincə qədər məhsulumuz var, depolarımızda da yetərincə məhsulumuz var. Yəni bu barədə heç bir təşvişə düşmək ehtiyac yoxdur. Supermarketlərdəki bolluq anbarlarda da mövcuddur. Şəxsi gigiyena məhsullarından tutmuş, ərzaq mallarına kimi hər çeşiddə məhsulun bir neçə aylıq ehtiyatı var. Mallar bütün ölkəyə bu anbarlardan paylanıldığından burada təmizliyə xüsusi diqqət yetirilir. Bütün işçilər maska, əlcək və spirtlə təmin olunub. Biz hazırda ölkəmizdə fəaliyyət göstərən özəl şirkətlərdən birinin ərzaq anbarındayıq. Burdan hər gün minə yaxın supermarketə məhsul tədarükü həyata keçirilir. Bizə verilən məlumata görə bu anbara heç bir məhsul daxil olmasa belə, bütün Azərbaycan əhalisinə 4 ay ərzində kifayət edəcək qədər ərzaq və qeyri-ərzaq məhsulları mövcuddur. Bu dediğim gibi bir tane depo. Bunun emsali sadece Bakü'de değil, Bakü dışındaki reyonlarda da depolarımız var. Onlarda da doluluk oranları oldukça yüksek. Önümüzde bir bayram var biliyorsunuz. Bayram nedeniyle zaten yılbaşından bu yana almış olduğumuz tedbirler vardı. Stoklarımızı artırmıştık. O yüzden hiçbir sıkıntı görünmüyor. Yani bir kıtlık olmayacak. Harici ülkelerden gelen yaklaşık 200 tane de tırımız var. Bunların gelişmesinde de hiçbir sakınca, hiçbir olumsuzluk gözükmüyor. Koronavirüs tehlikesine karşı ülkemizin sərhədlərində tətbiq olunan məhdudiyyətlər sadece insanların gediş-gəlişinə aiddir. Malların, məhsulların daşınmasında hiçbir məhdudiyyət yoxdur. Bunun aydın nümunəsi de deyək ki, qonşu İran İslam Respublikasının misalında biz bunu görə bilərik. Siz bilirsiniz ki, artıq 2 həftəyə yaxındır ki, xüsusi qərargahın və hökumətin qərarına əsasən İran vətəndaşlarının ölkəmizə girişinə məhdudiyyət, xüsusi rejim tətbiq edilsə də, amma malın, məhsulun istər Azərbaycanda, Azərbaycana idxal olunan malın istər tranzit mallarının gediş-gəlişinə heç bir məhdudiyyət yoxdur. Qeyd edək ki, Azərbaycanın əksər qida məhsulları ilə özünü təmin edir. Strateji məhsullardan hesab olunan taxıl ilə bağlı kifayət qədər ehtiyat yaradılıb və əhalinin çörək ilə təminatında heç bir problem olmayacaq. Səbuhi Turan, Xəyyam Nizamoğlu, İqtisadi Zona. İqtisadi zonanı izləyirsiniz, hörmətli tamaşaçılar. Sujetdən də məlum olduğu kimi, əhalinin gündəlik tələbat malları ilə bağlı təchizatında hər hansı bir çətinlik gözlənilmir. Amma buna baxmayaraq, vəziyyətdən sui-istifadə edib, süni qıtlıq yaratmaqla bəzi mal və məhsulların qiymətinin artırılmasına cəhdlər müşahidə olunurmu? Qonağımız İqtisadiyyat Nazirliyi yanında anti-inhisar siyasəti və istihlakçıların hüquqlarının müdafiəsi dövlət xidmətinin şöbə müdiri Şahin Nağıyevlə məhz bu sahəyə nəzarətin təşkilindən danışacaq. Axşamınız xeyir olsun Şahin bəy. Axşamınız xeyir olsun. Şahin bəy, qeyd etdiyimiz kimi vəziyyətdən sui-istifadə edib süni qiymət artımı, mal qıtlığı yaratmağa çalışanlara qarşı nəzarəti necə təşkil edirsiniz və ümumiyyətlə belə bir hal müşahidə olunubmu? Ümumiyyətlə bildirim ki, istehlak bazarında hər hansı bir süni qiymət artımına, eyni zamanda əsas olaraq malların dövrədən çıxarılmasından bağlı məsələlərin vaxtına müəyyən edilməsi və bu cür halların qarşısının alınması məqsədi ilə İqtisadiyyat Nazirliyi yanında Antinisar Siyasəti və İstehlasiyon Hüquqları Müdafiəsi Dövlət Xidməti mütəmadi olaraq həm istehlak bazarında monitorinqlər aparılır, eyni zamanda müvafiq məhsul istehsalçılarına zəruri sənəd və məlumatlar alınaraq təhlil edilir. Və bu istiqamətdə görülən işlər mütəmadi olaraq davam etdirilir. Son dövrlərdə də bu istiqamətdə aparılan, yəni gündəlik monitorinqlər daha da intensivləşdirilmiş və əhatə dairəsi genişləndirilmişdir. Bu, müxtəlif ərzaq məhsulları sahəsində eyni zamanda bildiyimiz kimi mövcud vəziyyətlə əlaqədar olaraq tibbi maskalara və tibbi spirtlərə tələbatın artması ilə əlaqədar olaraq həmin sahədə monitorinqlər aparmağa başlanılmışdır. Eyni zamanda bu sahədə deməli nəzarət tədbirləri ilə əlaqədar olaraq konkret ünvanlar üzrə də yoxlamalar aparılmışdır. Özünüz də qeyd etdiyiniz kimi, bir müddət əvvəl apteklərdə spirt və maska çatışmazlığı ilə bağlı bir narahatlıq müşahidə olunurdu. Hal-hazırda bu vəziyyətlə bağlı nə demək olar? Yəni, məlum olduğu kimi, bütün dünyada olduğu kimi, bizim ölkədə də təbii ki, mövcud vəziyyətlə əlaqədar olar, tibbi maskalar, ha belə tibbi spirtə tələbat artmışdı. Bununla əlaqədar olaraq bildirim ki, yəni bizim ölkədə tibbi spirt istehsal olunur və öncədən də həmin tibbi spirt daxil istehsal hesabına təmin olunur. Yəni, son dövrlərdə bu sahədə
tələbat artdığına görə operativ qaydada müvafiq işlər aparılmış və yeni tibbi spirt istehsalına həyata keçirən müəssisə artıq fəaliyyətə başlanılmış və həmin müəssisənin illik gündəlik gücü 20-25 min litr tibbi spirtdir və bu hər gündəlik istehsal olunaraq müvafiq qaydada deməli apteklərlə təchiz ediləcəkdir. Artıq ilkin olaraq qeyd etdiyim müəssisə tərəfindən 25 min litrə yaxın tibbi spirt istehsal olunaraq artıq apteklərə təchiz edilməyə başlanılmışdır. Eyni zamanda tibbi maskaların ölkə daxilində istehsalının təşkil edilməsi üçün də müvafiq tədbirlər həyata keçirilir. Yaxın zamanlarda bu istiqamətdə aparılan işlər yekunlaşaraq qısa müddət ərzində ölkəmizdə tibbi maskaların istehsalına da başlanılacaqdır. Bəs bu qiymət artımı olsun, mal qıtlığı olsun, yaradan şəxslərə qarşı hər hansı bir tədbirlər, cəza tədbirləri mövcuddurmu? Yəni onlar hansı formada cəzalandırılır? Ümumiyyətlə bildirim ki, bəli, mövcud qanunvericilikdə deməli əsassız olaraq qiymət artımına yol verilməsi, eyni zamanda məhsulların əsaslı olaraq dövrədən çıxarılması ilə əlaqədar müvafiq məsuliyyət nəzərdə tutulmuşdur və bildirim ki, İqtisadiyyat Nazirliyində Antidistorsiyası və İstehlakçı Müqamidat Dövlət Xidməti qeyd etdiyim kimi dərman vasitələri, həb elə tibbi spirt və tibbi maskalar bazarının müvafiq monitorinqləri aparılmış və konkret ünvanlar üzrə yoxlamalar keçirilmişdir. Evet. Həmin yoxlamalar zamanı bir sıra, çox təəssüflə qeyd edim ki, bir sıra apteklərdə deməli, dərman vasitələrinin satış zamanı qiymət intizamına əməl edilmədiyi aşkar edilmiş və bununla əlaqədar müvafiq protokollar tərtib olunaraq aidiyyatı üzrə rayon şəhər məhkəmələrinə göndərilmişdir. Və bu istiqamətdə də aparılan işlər bundan sonra da davam etdiriləcəkdir. Bundan başqa bir məsələni də qeyd edim ki, ərzaq təchizatı sahəsində də deməli təminatın səviyyəsi müəyyən edilməsi, yəni mövcud vəziyyətlə təhlillər aparılmışdır. Eyni zamanda bu sahədə deməli ərzaq məhsullarının təminatına əlaqədar bütün belə deyək təchizat zəncirinə əlaqədar sahibkarlıq subyektlərlə görüşlər keçirilmiş, belə ki həm istehsalçılarla, həm mal təchizatçılarla, eyni zamanda ticarət obyektlərlə müvafiq görüşlər keçirilmiş və burada aparılan təhlillər və müzakirələr göstərir ki, hazırda hər hansı deməli ərzaq məhsulları təminatında heç bir problem yoxdur. Kifayət qədər ərzaq məhsulları ehtiyatı vardır. Və xüsusilə qeyd edim ki, bu sahədə aparılan monitorinqlər kütlə informasiya vasitələrinin iştirakı ilə də aparılmışdır. Bəli. Bir sıra ticarət obyektlərinin həm satış salonlarında, həm onların deməli anbarlarında müşahidələr aparılmışdır və bir çox televiziyalar bunu işıqlandırmışdır. Yəni bu sahədə hər hansı bir problem yoxdur və problem də gözlənilmir. Eyni zamanda mal istehsalçıları, habelə mal idxalçıları və ticarət obyektləri də aparılan danışıqlar da göstərilir ki, bundan sonra da bu sahədə təminat kifayət qədər təmin ediləcəkdir. Şahin müəllim, son olaraq burada əlbəttə ki, böyük bir məsuliyyət həm də istehlakçının, vətəndaşın da üzərinə düşür. Belə hallarla, yəni neqativ hallarla rastlaşan istehlakçı hara müraciət etməlidir? Bununla bağlı vətəndaşa hər hansısa bir tövsiyəniz varmı? Ümumiyyətlə bildirim ki, istehlakçılar təbii ki, hər hansı bir mal, iş və xidmətdən istifadə edən zaman birinci növbədə öz hüquqlarını bilməlidir. Yəni öz satıcıdan iş və xidmətləri təklif edən sahibkarlıq subyektlərinin öz hüquqlarını tələb etməlidir. Əgər o hər hansı bir ticarət obyektində və yaxud digər iş və xidmətlərdən istifadə edərkən neqativ hallarla rastlaşdıqda təbii ki, aidiyyat üzrə dövlət orqanlarına müraciət etmə hüququ vardır. Hazırki vəziyyətdə vətəndaşlar qeyd etdiyim kimi neqativ hallarla rastlaşdıqda həm İqtisadiyyat Nazirliyinə, eyni zamanda İqtisadiyyat Nazirliyi yanında Antidistorsiyası və İstehlakçı Müqamidat Dövlət Xidmətinə müraciət edə bilərlər. Həmin müraciət həm elektron qaydada yaza bilərlər. Bundan başqa fəaliyyət göstərən çağrı mərkəzinə və telefon qaynar xətt vasitəsilə də öz müraciətlərini bildirərlər. Deməli, İqtisadiyyat Nazirliyinin çağrı mərkəzi 95-2, İqtisadiyyat Nazirliyi yanında Antidistorsiyası siyasət və İstehlakçı Müqamidat Dövlət Xidmətinin qaynar xətti isə 498-1501 və 498-1504-dür. Və istehlakçılar qeyd etdiyim kimi onların deməli hər hansı bir pozuntu ilə rastlaşdıqda müraciət edə bilər. Eyni zamanda onların istehlakçı hüquqlarından bağlı hər hansı bir təklifləri və yaxud da sualları olduğu təqdirdə də qeyd etdiyim telefon vasitəsilə əlaqə saxlaya bilərlər. Aydın Şahin, mən sizə təşəkkür edirik gəldiyiniz üçün və sizinlə sağollaşırıq. Çox sağ olun. Hörmətli tamaşaçılar, bu həftəlik bu qədər. Siz Azad Azərbaycanla Vergilər Nazirliyinin birgə layihəsi olan İqtisadi Zona verilişini izləyirsiniz. Yeri gəlmişkən, vergi qanunvericiliyi və inzibatçılığı ilə bağlı suallara cavab tapmaq üçün müraciət edə biləcəyimiz ünvanlarımızı xatırladıram. 195 çağrı mərkəzi, vergi ödəyicilərinə xidmət mərkəzləri, eləcə də Nazirliyin rəsmi və sosial şəbəkələrdəki səhifələri. Qarşıda valyuta məzənnəsi haqqında məlumatımız da olacaq. Sağ olun, yenidən görüşmək ümidi ilə və bayramınız mübarək olsun.